Salam əziz tamaşaçılar. İndi gecə saat təxminən 2-nin yarısı radələridir. Şəkidə və çox güman ki, bizim rayonun yerləşdiyi bölgədə hər yerdə bu cür hava şəraiti var. Göy gurulaması, ildırım çaxması bir saniyə olsun belə ara vermir. Allah bütün Azərbaycanı qorusun. Çox güclü yağış yağır. Həyatda dayanıb çəkiliş aparmaq mümkün deyil. Ona görə də evdə pəncərənin qabağında dayanaraq çəkiliş aparıram. Əgər çəkiliş yarımçıq dayansa, üzrlü hesab edin. Bundan bir müddət qabaq böyük enerji boşalması müşahidə olundu. Şəhərin bütün işıqları gedib, enerji verilişi dayandırılıb. Yəni, vəziyyət belədir. Tək ki, hər bir şey qaydasında olsun, heç kimə heç bir ziyan dəyməsin. Və səhər inşallah hamı yuxudan oyanıb, yaxud səhəri oyaq vəziyyətdə açıb, hər bir şeyin qaydasında olduğunu müşahidə eləsin və Allaha şükürlərini, dualarını əskik eləməsinlər. Allah qorusun, amin.